aylardan artıq bu yolları gəzirik. Gəzməkdən artıq yorulmuşuq. Bugünkü günü biz gəlmişik bizi az sığortaya. Sığortada nə nazir var, Məmməd Məmmədov, nə nazir müavini Avtomobil Hacıyev var. Bizi qapıda bir dənə məmur qəbul elədi. Məmur dedi ki, nazir müavini gedirəm, çağırıram, gəlsin, sizi qəbul eləsin, sizi danışdırsın. Nazir müavini də bizdə atqaz elədi, bizi qarşılamadı, bizdən dinləmədi. Buradakı məmur köməkçilərindən bir neçə nəfəri bizdən danış söhbət apardı. Söhbət əsasında dedilər ki, bunu sığorta yox, sosial sığorta verir. Bir başqa sizə dedi ki, bu sığorta deyil, prezidentin büdcəsindən ayrılmış 11 min vəsaitdir. Bu vəsaiti də prezident verir. Biz başa düşmürük, müvafiq orqanlarda bunu bizi sığorta adı ilə yönəldirlər, ancaq sığortaya gəlirsə atır prezidentin üstünə 20 yanvar günü. Biz qəti qərara gəlmişik ki, minlərlə şəhid ailəsi ilə 20 yanvar şəhidlər günündə şəhidlər xiyabanının qabağını kəsəcəyik. 20 yanvara da bizim bu işimiz həll olunmasa, şəhidlər xiyabanının qabağını kəsəcəyik. Heç bir məmurun ora getməsinə icazə imkan verməyəcəyik. Hətta daxili medyalar gələcək çəkişə, o medyalarda qoymayacaq çəkməyə. Çünki onlar çəksən vurub olan medyaların aparatlarını qıracaq. Gəldik bura sığortadan bir məlumat ala. Elə bir məlumat ala bilmədik bizə nəsə də. Sonra orada ona işçisi bir xanım qayıtdı mənə dedi ki, buranın sığortanın işçisi. Ki, bəs bu prezidentin büdcəsindən verilməlidir, bu sığorta deyil. Bizə dedilər ki, siyahını verin, biz də siyahını verdik. Dedim, siz bilirdiniz ki, bu prezidentin büdcəsindən. Tapa bilmədi. Bizə cavab verə bilmədi. Bugün biz gəldik sığortaya. Çünki yekunlaşdıraq. 4 aydır biz bu yollardayıq. Yekunlaşdıraq ki, görək ki, bu məsələnin əlli hardadır. Bizi hüquqşünas qəbul elədi. Hüquqşünas da ki, bizi dedi ki, ora ərizə yazın. Biz dedik ki, biz ərizələri yazmışıq. Çoxdan ora daxil olub. 4 aydır bizə deyirlər ki, ərizə. Hər yerə ərizə yazıb veririk. Bizə hamısındakı yox cavabıdır. Başa düşmədik nə demək istəyirlər bunlar. İki şərtlər qoydum hüquqşünasının qarşısına. Dedim ki, sən mənə deyirsən ki, ərizə yazır. Ərizə yazılıb. Ərizə əsasında bu kağızlarda olan sübutları çıxadıram. Axır nöqtəsi də bankdır. Bank da mənə deyir ki, sənin burada sığorta hesabına pul köçürmüyüb. Sonda bizə dedilər ki, son fikirlərim oldu ki, bizlik bir iş yoxdur. Siz prezident aparatına gedin. Çünki prezidentin büdcəsindən ayrılan 11 mini sizə oradan alacaq siz 11 mini. Bizim, demək, bizdə elə bir qərar yoxdur ki, 11 mini biz verək. Bir də ki, əgər biz gözləyirik ki, ayın 20-sinə kimi, yanvar 20-sinə kimi bu məsələ yekunlaşdı. Müsbət həllini tapmasa, biz də biləcəyik, nə edəcəyik. Biz məcburuq ki, özümüzü yandıraq, öldürək, ya şəhid eləyək, şəhidlərimiz kimi şəhid eləyək özümüzü. Bizim başqa yolumuz yoxdur. Çünki prezidentimizdən xahiş elədik, ona yalvardıq. Heç bir əsasda dinləmədi bizi. Yəqin ki, dinləmir də. İndi isə prezidentimizdən tələb edirik. Tələb qoyuruq ki, bizim işlərimizə baxsın və 11 mini bizim də almaq hüququ verilsin. Bizə sığortada da, sosialda da hara gedirik, deyil bu prezidentlikdir, bu prezidentin büdcəsindən verilməlidir. Sığortalıq deyil bu. Elə çıxır ki, bizə oradan prezidentin büdcəsindən verilməlidir. Biz də bu düşünəyə verilməlidir. Bizə qanundan danışırlar. Tam ifadə edə bilmirlər. Məsələn, qanunda deyirlər ki, sığorta verilib. Əslində, o vaxtın qanununa görə sığorta 6 aydan tez verilməməlidir. Güya deyirlər ki, şəhid ailələr üçün istisna olubdur. Xeyr ola, qanun qanundur. Heç kim üçün istisna ola bilməz. Bu bir. İki isə deyirlər ki, güya deyir 97-yə kimi alanlar yazılıb o qanundakı. Güya 97-yə kimi sığortanı alanlara bu sığorta şamil olunur. Amma qanunda elə şey yoxdur. Qanunda yazılıb ki, məsələn, fərmanın bəndində yazılıb ki, deməli, bu sığorta ödənişini alanlar bir də almasın. Yəni biz qanunla da bilirik ki, bu sığorta ödənişi bir dəfəlikdir. Yəni, 2 dəfə alına bilməz. Amma orada elə şey yazılmıyıb ki, 97-yə kimi alanlar. Düzdür, bu həmin sığortanı alanlar olub 97-dən sonra. Yəni, məhkəmə qətnaməsi ilə, Binəqədi məhkəməsində idi, nə idi bilmirəm. Orada həmin qanunla məhkəmə ilə aldılar. O, onlar üçündür. Məsələn, 1100 manatdır, 555 min manatdır. Məsələn, deməli, sonra da 11 min manat. Yəni, bu ödənişi alanlara aiddir, bizə aid deyil. Həm də ki, özləri deyir ki, bu həmin bu verilən 11 min manat sığorta deyil. Yenə təkrar edirəm ki, bu prezidentin büdcəsindən ayrılmış puldur. Prezidentin büdcəsindən
çarəmiz yoxdur. Dünən biz demək Müdafiə Nazirinin qəbulunda olduq. Çox gözəl, müavin bizi çox gözəl qarşıladı, bizim dəstəklədi, bizim dərdimizə şərik oldu. Dedi ki, mən sizin arxanızdayam və sizin bu məsələlərinizi başa düşürəm. Sizin məsələ həll olunmasına görə mən də deməyi çalışacağam. Mən bugün biz gəldik sığorta idarəsinə. Bizə rezin aparatındakı hüquq şüraslarda savadlı mütəxəssislərdir, mən onlardan razıyam. Onlar da bizi başa salır və burada da bir savadlı mütəxəssis məncə o da hüquq şüras olmalıdır. Mən onlara tələbimi qoydum ki, bizə bütün yerdə hüquq şüraslar deyirlər ki, prezidentin fərmanı sığorta deyil. Həm də ki, bu sığorta 1100 manat olandan sonradır. Yəni, mən onu demək istəyirəm ki, cənab prezident, sizin fərmanınız şəhid ailələrinin sosial təminatının yaxşılaşdırılması üçün olan puldursa, bundan bütün şəhid ailələri yararlanmalıdır. Mən tələb edirəm ki, biz də yararlanaq. Biz də şəhid ailəsiyik. Biz başqa planetdən gəlməmişik. Biz bilirsiniz, ən faciəli şəhid olur. Şəhid necə olur, mən bilmirəm. Bizim şəhidlər sinəsini qabağa verib parça-parça olmasaydılar, indi bizim dövlətimiz, indi bizim Azərbaycan adlı dövlətimiz, xalqımız olmazdı axı. Bu 20 yanvarda şəhid olan şəhidlərə Allah rəhmət eləsin. Onlar qabağa çıxıb, sinələrini qabağa verib parça-parça olmasaydılar, biz müstəqilliyi əldə edə bilərdik. Biz 20 yanvara qədər, yəni yenə də aksiyamızı dayandırmayacaq. Mən özüm deməli neçə aydır bu aksiyada iştirak edirəm. Yəni bu aksiyada da iştirak eləməyimdə mən valla mən dövlətimi də sevirəm, bayrağımı da sevirəm, vətənimi də sevirəm. Yəni mənim məqsədim şəhidlərin haqqı tapdalanmasın. Mən heç kimə təhqir eləməmişəm, hətta bizim çöllərə salanları belə. Mən həmişə heç bir çıxışımla da yəni peşman deyiləm. Mən həmişə çalışmışam ki, Azərbaycan çiçəklənsin, gözəl olsun. Hansı ki şəhidlərin haqqı tapdalanarsa, mən başa düşürəm ki, bütün Azərbaycan məhv olacaq, Qarabağı ala bilməyəcəyik. Mən ümumiyyətcə həmişə böyük Azərbaycan arzusunda olmuşam. Dinimi, vətənimi, dilimi sevmişəm. Mən həmişə də şəhidin haqqını qoruyacağam. Əgər ölməsəm, qalsam, həmişə vətənimin çalışan vətənimə xeyir verim, şəhidlərin haqqını qoruyum, şəhid ailələrin haqqını qoruyum. Mən buna görə də peşman deyiləm. Yəni biz şəhidin haqqını qorumaqla istəyirik ki, Azərbaycan demokratik ola bilsin, Azərbaycan yəni bölünməsin, Qarabağ alınsın. Yəni bunun məqsədi, bizim məqsədimiz hamısı Azərbaycanın suveren demokratik gözəl olması üçündür bizim mübarizəmiz, bizim etirazımız. Başqa, yəni heç bir məqsəd yoxdur, mən heç bir partiyanda üzvü deyiləm, yenə də deyiləm, heç peşman deyiləm, mən heç kimlə təhqir eləməmişəm, sadəcə olaraq məmurlara inanmıram. Elə inanmıram ki, hətta bir məmur, məsəl üçün Azərbaycan xalqı qonaq pərvər xalqı, mənə çağırıb çay belə versə, mən o çayı belə içməyə ehtiyat edərəm. Dünəndəki Müdafiə Nazirinin mavini Kərəm Vəliyevlə görüşdük. Yəni, çox yaxşı görüş keçirdi. Bizə qeyd etdi ki, nazirə məruz edəcək, sənəb nazirə məruz edəcək. Biz ümid edirik ki, Müdafiə Naziri də bizi müdafiə edəcək və bizim haqqımızda rəsmi çıxış edəcək və bu cümlədən bəzi qurumların hamısı rəsmi çıxış edəcək. Biz inşallah, yəni inanırıq ki, ümid edirik ki, 20 yanvara qədər bu məsələ həll olacaq. Yəni, bu 20 yanvarda, mən deyirəm ki, kimsə ora gedib gül qoyacaq, çəkiliş çəkəcək. Yəni, əgər bu zülmə dözmür, bu zülmə əgər susursa, gedib ora gül qoyursa, bu vicdansızdır. Yəni, burada heç bir şey yoxdur. Getməsinlər. Bu, əgər bu zülmə susurlarsa, bu zülmə bilmirlərsə, getməsinlər, vicdansız olmasın. Başqa bir şey yoxdur. Mən də şəhid ailələrinin problemlərini görmüşəm, kövrəlmişəm də, ağlamışam da, zülmün görüb qışqırmışam da, yəni bu təbii bir şeydir, düz eləmişəm. Lazımdır ki, şəhidin haqqı tapdalanmasın, bütün Azərbaycan xalqı şəhidin haqqını qorumalıdır ki, Azərbaycan gözəl olsun. Demək, Naxçıvanda bütün şəhid ailələrinə hamısına bu pulundan yararlandırıblar. Mən burada sığortada deyirəm ki, necə olur ki, Naxçıvanda hamısı yararlanır, burada bizi yarısına veriblər, yarısına vermirlər. Burada hüquqşünas deyir bizə ki, mənim imkanım olsa hamımızı yararlandıraram.
demək bunlara yuxarıdan lazımdır da cavab gəlmək. Demək bunlar da yuxarının cavabını gözləyirlər də. Biz də tələb edirik ki, prezidentimiz bunlara xəbərdarlıq eləsin ki, bu şəhid ailələrini küçələrdə yığışdırsınlar, yararlandırsınlar bu 11 minlər. Demək bunların gücü çatmır. Bunların ixtiyarı yoxdur verməyə. Bunlara da elə xəbərdarlıq verib, elə də xəbərdarlıqla işləyirlər bunlar. İştirak eləmişəm. Getmədiyimiz qapı qalmıyor. Bütün məmurlar, deputatdan tutmuş, hansın adını kimi desəz, hamısı deyir ki, bu iş prezidentdir. Bu iş prezidentdirsə, biz nə eləməliyik? Prezident də bizi qəbul eləmir. Biz nə eləməliyik? Biz məcburuq ki, 20 yanvar çıxar olaraq, heç bir məmuru ora buraxmır. Və gələn kanalların, aparatların qıraq, onda bəlkə bizi tutarlar, onda bəlkə bizi qəbul eləyərlər. Ya ölüm ola, ya itim ola, axırı bu işə bir son qoyma. Belə şey olmaz, eyvallah. Elə bir ki, Azərbaycanda heç nə işləmir, ha. Nə haqq işləmir, nə ədalət işləmir. Haqq ədalət öz sözün demir. Heç kim də bizə dəstək olmur. Belə şey olmaz, eyvallah. Biz cana yığılmışıq, bu yollarda qalmışıq. Şəhid anaları sürünür, Biz cavanıq, biz gəlirik hər yerə. Bu şəhid anaları gələ bilmir. Biz indi az gəlirik, amma o birilərinin adından gəlirik. Heç kim gələ bilmir, soyuqdur, rayondadır, xəstələnən var. Dəstirin, əcəlişdir, bu cəmatı 11 minin verin, çıxın, gətsin. Əfqan var burada, hüquqşünastır ki, Əfqan. Güya bu hüquqşünastır. Mənə deyir ki, gedin verin məhkəməyə. Deyirəm, siz elə məhkəmədə uduplar da, nəyə görə olur? Bütün şəhid ailələrlə udub pullarını alırlar. Bütün dənə bir işidir, hə? Sosiala gəldik. Sosialda bizi nə sosialın Məhəmməd müəllim yox idi, nə Afqandır yox idi. Dedilər, heç ası yoxdur. Biz indi buradan gedirik prezident aparatına. Bizə deyirlər ki, prezidentlikdir, bizlik deyilir. Biz prezidentdən tələb edirik ki, bizim haqqımızı, o birisi şəhid ailələrimiz kimi, necə ki, onlara vermişdi bu sosial, bu sosial sığorta deyilir. Bu bizim üçün, bizim bir vaxtımızı düzəltmək üçün verilən prezidentin sərəncamını yerinə yetirsin. Biz indi Mehriban xanımla prezidentimizdən tələb edirik ki, bizim də şəhidlərimizi seçməsinlər. Bizim şəhidlərimiz, mən öz qardaşımı qabısanlığa basırıb, təzədən çıxardım, aparıb şəhidlə xeyvanına basırıb. İki daş qoymuşuq. Bizə hansı köməkliyi eləmişsiniz, hansı yaxşılıq eləmişsiniz ki, indi deyirsiniz, biz sizə vermişik o 50 min rubl. Biz 50 min rubl zat almamışıq, biz bu dəqiqə istəyir, tələb edirik ki, bizim 11 min müavinətimizi bütün şəhid ailələrinin 3000 şəhid ailəsinin nəyə görə seçibdir? Nəyə görə seçilməlidir? Sosial deyil, bizlik deyil. Prezident verdiyi qərardır. Biz prezidentdən indi tələb edirik. Tələbimizi yerinə yetirməsələr 20 yanvar günü biz hamımız, bütün şəhid ailələr, 3000 şəhid ailəsinin hamısını dəvət edəcək. Şəhidlər xiyabanına, şəhidlər xiyabanının qabağını kəsəcək. Bizi orada öldürsələr də, bizi şəhid edəsələr də, biz şəhidlər uğrunda şəhid olmağa hazırıq. Bir şəhid bacısı kimi mən özümə söz verirəm ki, həmən 20 yanvar günü mən orada özüm bilirəm nə edəcəm. Bütün gələn kanalların hamısını təhqir eləyib, təhqirdən sonra da bütün əlimə alacağam. Nəysə onların bütün çəkilər, kameraların hamısını sındıracağam. Ola bilsin 20 yanvara kimi bizim tələbimizi yerinə yetirsinlər. Olmasa 20 yanvar günü bütün dövlətlər bizim elədiyimiz şeyləri görəcəklər. Bütün biz şəhidlər hamımız, 3000 şəhid ailəsinin hamısı orada olacaq.